Bugün bir vaxtlar Qarabağda məskunlaşdırılmış erməni qaçqınlar İrəvanda növbəti dəfə etiraz aksiyası keçiriblər. Unikal erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, qaçqınlar statuslarının dəqiqləşdirilməsi tələbi ilə Ermənistan Xarici İşlər Nazirliyinin binasının qarşısında toplaşıblar. Onlar Xarici İşlər Nazirliyinin rəhbəri Ararat Mirzoyanla görüş tələb edirlər. Əraziyə çoxlu sayda polis qüvvələri cəlb olunubdur.